Hər vaxtınız xeyir olsun. Qalanews-da xəbərləri izləyirsiniz. Bakıda Sərnişin avtobusunda yanğın baş verib. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Binəqədi rayonunda Oto yol markalı Sərnişin avtobusunun yanar hissələri yanıb. Yol kənarındakı kommunikasiya xətləri yanğından mühafizə olunub. Yanğın söndürülüb. Nikol Pashinyan Qarabağdakı hərbiçiləri Yeravana çağırdı. Bu sualın cavabını onlar bilir. Ermənistan baş naziri Nikol Pashinyan Facebookda post paylaşıb. Paylaşımda deyilir ki, o ön cəbhədə olan hərbiçilərdən dəstək gözləyir və onları Yeravana çağırır. Gala News xəbər verir ki, "Paylaşımda divarın arxasında olan məsələni bu üsulla birdəfəlik həll etmək istəyirəm" sözləri yer alır. Ermənistan ombudsmanı Armontatoyan bu sözləri son dərəcə təhlükəli adlandırıb. O qeyd edib ki, bu paylaşım onları vətəndaş qarşıdurmasına çağırış və müxalifətə divan tutulması kimi qiymətləndirmək lazımdır. Baş nazirin aparatının rəhbəri Varaksiseryan etiraz əlaməti olaraq öz postunu və hakim partiyasını tərk edib. Bəzi parlamentarlar etiraz əlaməti olaraq mandatlarından imtina ediblər. Baş nazir Nikol Paşinyan bildirib ki, hərbiçilər ön cəfpədə onunla görüşmək istəyir və bunda heç bir qəbahat yoxdur. Bu deməkdir ki, hərbi siyasət rəhbərliyinin suğəstlərə cəlb olunması haqqında söhbətlər birdəfəlik bitəcək. Əskərlər deyilsə bu sualın cavabını kim bilir deyə o mətbuat konfransındakı çıxışı zamanı əlavə etdi. O həmçinin qeyd edib ki, döyüşçülər Qarabağdan silahsız qayıdılar. Baş nazirin sözlərinə görə hakimiyyət zorakılıq on əleyhi nədir və müxalifətdən eyni sözlərə eşitmək istəyir. Azərbaycanın əməkdar artisti Macaristanın yüksək mükafatına layiq görüldü. Macaristan prezidenti Aderyanosh və baş nazir Viktor Orbánın sərənçamı ilə Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının baş dirijoru və musiqi rəhbəri, Azərbaycanın əməkdar artisti, prezident mükafatçısı, beynəlxalq müsabiqələr laureatı Əyyub Quliyev Macaristanın ən yüksək dövlət mükafatı Qızıl Xaç ordeni ilə təltif olunub. Sərənçamca Qarşıdan müstəqillik günü ərfəsinə 21 oktyabrda imzalanıb. Təltif olunanlar sırasına Macaristan və eyni zamanda dünyanın bir çox ölkələrindən görkəmli elm və mədəniyyət xadimləri, incəsənət sahəsində çalışan tanınmış yazıçılar, musiqiçilər və rəssamlar da var. Dirijor Əyyub Quliyev bu mükaffata Mədəniyyət sahəsində əld etdiyi uğurlar və Azərbaycanla Macaristan arasında əlaqələrin inkişafında verdiyi xüsusi xidmətlərinə görə layiq görülüb. Ordenin təqdimat mərasiminin Macaristanın Azərbaycandakı səfirliyində keçirilməsi planlaşdırılır. 30 illik mifi dağdan 44 günlük savaş. Ali başkomandan cənab İlham Əliyevin rəhbərliyi ilə müzəffər milli ordumuz tərəfindən aparılan 44 günlük müharibə öz uğurlu nəticəsini verib. Bu şanlı vətən savaşının sonunda Ermənistan tərəfindən işğal edilmiş 300-ə yaxın kənd, 5 şəhər, 4 qəsəbə, çoxsaylı strateji yüksəkliklər düşməndən azad olunub. Bu barədə Milli Məclis sədrinin müavini Adil Əliyev özünün məqaləsinə qeyd edib. Məqalədə deyilir: Hər bir kəndin, şəhər və qəsəbəmizin işğaldan azad edilməsinin xəbərini ali başkomandanın dilindən eşidirdik. Hər gün bu xəbərləri səbirsizliklə gözləyirdik. Açıqlanan şad xəbərlərin arxasında hansı əziyyətlərin, necə böyük zəhmət və mübarizənin durduğu, bu qələbiyyətin nələrinin hesabına başa gəlməsinin hər kəs fərqində idi. Düşmənin uzun illər işğal altında saxladığı müqəddəs ruhlarımızın uyuduğu torpaq uğrunda aparılan sonu qələbə ilə bitən bu mübarizə hər bir azərbaycanlını hədsiz dərəcədə sevindirib. Rəşadatlı ordumuzun apardığı hərbi əməliyyatlar zamanı düşmənə məxsus olan texnikaların və canlı qüvvənin məhv edilməsi ilə bağlı Müdafiə Nazirliyinin yaydığı rəsmi kadrlar hər bir vətəndaşımız tərəfindən böyük qürur hissi ilə izlənilib. Düşmənin itkilərinin dəyəri artıq 3 milyardı keçib. Davam edən hərbi əməliyyatlar fonunda Ermənistan ordusu tam sıradan çıxarılıb. Dövlərlə döyüş zamanı Erməni hərbi qulluqçuları döyüşməkdən imtina edərək geri çəkiliblər. Müharibənin ilk günlərindən Azərbaycan Respublikasının prezidenti, ali başkomandan İlham Əliyevin nümayiş etdirdiyi qətiyyətli mövqe, beynəlxalq mediaya verilən sərast və dürüst açıqlamalar, ordumuzun göstərdiyi şücaət, üstün döyüş qabiliyyəti artıq Erməni xalqının iradəsini sındırmışdı. Bu gün Ermənlərin ayrı-ayrı zümrələrindən olan şəxslərin sosial şəbəkələrdə Azərbaycan vətəndaşı olmaq istəklərini dilə gətirmələri təsadüfi deyil. Bunun real səbəbi odur ki, onlar ölkə başçımızın timsalında ilk dəfə əsl lider, müharibə meydanında ilk dəfə qalıb ordu gördülər. Çünki döyüş əməliyyatları başlayan anndan deyilmişdi ki, bu müharibə həm də Ermənistanın cinayətkar siyasi rəhbərliyinin son olacaq. Həmin siyasi rəhbərlik isə öz qəddar və vandal siyasətinə, barbar əməllərinə davam etməkdə idi. O qədər çıxılmaz vəziyyətə düşdülər ki, hətta qadınlardan və qocalardan ibarət hərbi qruplar da təşkil etdilər. Bu da onlara kömək edə bilmədi. Yenə döyüş olan Erməni əhali ilə savaşmaqdan imtina edirdi. Noyabrın 8-də qəhrəman əskər və zabitlərimiz üzbəyüz mövqelərdə tək bətək döyüşərək Qarabağımızın gözbəbəyi olan Şuşa şəhərini işğaldan azad etdi. Ardınca bir günün içində 70-dən artıq kənd, 8 strateji yüksəllikli Yüksəklik düşmən taptağından təmizləndi. Bu da düşmənin mat vəziyyətinə saldı. Savaşın başladığı ilki zamanlar Ermənistanın baş naziri Nikol Paşinyan uzunmüddət müharibəni dayandırması məqsədi ilə xarici dövlətlərə yalvardı. Dövlət başçımızın dəmir iradəsi, Azərbaycan xalqının öz liderinə güvətli inamı, ordumuzun ruh yüksəkliyini görəndən üstəgəldə Şuşanın azad edilməsindən sonra çıxılmazlıq labirintinə düşdü. Xain Ermənistanın və onun xain baş nazirinin razlaşma kapitulyasiyasını imzalamaqdan başqa yolu qalmadı. Artıq 10 Noyabr. Xalqımız üçün zəfər bayramıdır. Qələbə günüdür. Biz qalib ölkə olaraq Ermənistana kapitulyasiyanı imzalatmağı bacardıq. Paşinyan məğlubiyyətdən yaxa qurtarmaq məqsədilə bu imzanı atsa da, ölkəsində ona qarşı etirazlar sürətlə artdı. Ermənistan siyasi rəhbərliyi bütün xəbərdarlıqlara baxmayaraq heç bir halda öz şovinist siyasətindən əl çəkmədi. Bu da onun üçün ağır nəticəsi, həm döyüş meydanında məğlub oldu, həm də ki onsuz da çətin iqtisadi vəziyyətdə olan ölkəni bu qədər maliyyə itkiləri ilə lapis vəziyyətə saldı. Bu maliyyə böhranından çıxmaq üçün düşmən ölkəyə azı bir neçə on illik lazım olacaq. Eyni zamanda Paşinyanın xalqının gözündə olmayan etibarı tamamilə yerlə bir oldu. Onu da bildirim ki, Paşinyana qarşı etirazlar yalnız kapitulyasiyanı imzaladıqdan sonra başlamayıb. Daha əvvəl də ölkədə baş nazirin müxalifət nümayəndələri, jurnalistləri həbs etdirməsi, onların ölümünə səbəb olma halları ilə əlaqədar kifayət qədər narazılıqlar mövcud idi. Düşmənə qarşı sülhə məcbur etmə tədbirləri çərçivəsində Erməni dan kapitulyasiyasını imzalamaqla Kəlbəcər, Laçın və Ağdam rayonlarını heç bir qan tökülmədən qaytarmağı öz üzərinə götürdü. Bu o deməkdir ki, onlar yalnız döyüş meydanında deyil, diplomatik müstəvidə də məğlub oldular. Sözü şərtlərində baxsaq görürük ki, ordumuzun işğaldan azad etdiyi və razlaşma ilə boşaldılan bütün ərazilərdə nəzarət bizdə qalır bəle həmin yerlər Azərbaycan Respublikasının tərkibinə daxil olur. Bu isə o deməkdir ki, üç rəngli bayrağımız yenidən həm rayon və şəhərlərdə sonsuza dəy dalğalanacaqdır. Ermestanın bu müharibədə itkiləri yalnız çoxsaylı döyüş texnikasının və canlı qüvvəsinin məhv edilməsindən ibarət olmayıb, Azərbaycanın Dövlət Ordusu Xalq Birliyinin gücü. Savaş meydanında qəhrəmanlıq dastanı yazan oğul və qızlarının şücaəti düşmənin dünyada 30 ildə yaratmağa cəhd etdiyi mifik 44 gündə 600-ə üstələdi. Danışıqlar prosesində istədikləri şərtlərin hər birini sıfırladı. Biz artıq qəlib Azərbaycanın vətəndaşlarıyıq. Müharibədə Güc göstərən qalıb ordunun sahibləriyik. Bununla da fəxr edirik. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Paşinyanın partiyası dağılır. Açıklama istefalara səbəb oldu. Ermənistanda baş nazirin müavini Tiqran Avinyanın ofisinin rəhbəri Varaksiseryan tutduğu vəzifədən istifa verib. Erməni mətbuatında bununla bağlı xəbərlər yayılıb. Qeyd olunub ki, onun istifasına səbəb Ermənistanın baş naziri Nikol Paşinyanın son sözləri olub. Belə ki, Paşinyan nəhayət divar dibində ulayanlarla bağlı problemləri həll etmək üçün cəbhə uşaqlarının Yeravana gəlməsini gözləyirəm deyə bildirib. Sosial şəbəkə hesabında vəzifəsindən istifa verdiyini açıqlayan Siseryan bildirib ki, Paşinyan müxalifət nümayəndələrini təhdid edir. Bundan başqa Paşinyanın açıqlamasından sonra iki millət vəkilidə istifa verdiyini açıqlayıb. Paşinyan mənim addımın partiyasından deputat seçilən Qayan Abrahamyan mandatından imtina etdiyini söyləyib. Bu günlərdə vəziyyəti bir az yumşaltmaq üçün hər cür səy göstərməyə çalışdım, amma bu anan etibarə Milli Məclisin deputatı kimi fəaliyyətimi tükənmiş hesab edirəm. Çoxlu saylı səfhlərə görə üzr istəyirəm deyə Abrahamyan Facebook səhifəsində yazıb. Digər deputat Taqultov Masyanda fraksiyadan çıxdığını elan edib. Siyasi komandamız bir-birinin ardınca səf səhv edir. Səflərimizi dərk etmək, vəziyyəti dialoqla yumşaltmaq, gərgin vəziyyəti sabitləşdirmək çalışmaq əvəzinə dövlətin əsaslarını sarsıdan addımlar atırıq. Firdovsi Umudov öncəpədən sərhədçilərimizə bayraq təqdim edib. Azərbaycan Gülləş Federasiyasının vitse prezidenti, Dövlət Sərhəd Xidmətinin əməkdaşı polkovnik leytinat Firdovsi Umudov da müharibə vaxtı ön cəphədədir. Tanınmış mütəxəssis azad olmuş torpaqlarımızda rəşadatlı Azərbaycan sərhədlərimizi sərhədçilərimizə bayraq təqdim etdiyi fotoları sosial şəbəkə hesablarında paylaşıb. Umudov sosial şəbəkədə bununla bağlı fikirlərini də açıqlayıb. Mütəxəssis tarixi qələbəmizdən söz açıb Ali Baş Komandanın rəhbərliyi altında biz tarixi qələbə qazandıq. Məs Prezidentimizin rəhbərliyi ilə biz sərhədlərimizi bərpa edirik. Bizim uzun illərdir beynəlxalq yarışlarda qaldırdığımız bayrağı vətən mübarizəsinə qalib gəlmiş qardaşlarıma təqdim edirəm. Biz hamımız Azərbaycana xidmət edirik. Biz həmişə bütün şəhidlərimizi xatırlayacağıq. Yaralılarımıza isə tez bir zamanda sağalmalarını arzulayıram. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Xatırladaq ki, Firdovsi Umudov Real TV-dəki müsahibəsində üzərində daşıdığı bayrağı nümayiş etdirərək bu bayraq Qarabağ torpaqlarında dalğalandırılacaq deyə vurğulamışdı. Qələbə çox şirin sözdür. Biz idmançılar beynəlxalq arenalarda qələbə qazanmağa öyrəşmişik, amma döyüş meydanında zəbt olunmuş əraziləri azad əmək tam başqadır. Burada ölüm qalın mübarizəsi gedir. Biz bütün cəpələrdə qazanmağa hazırıq və bizim idmançılar da döyüşməyə hazırdırlar. Bu gün ölkəmizdə bütün insanların fikri Qarabağın azad olunması ilə bağlıdır. Bütün hər kəs bir ideya ətrafında birləşib. Haq bizim tərəfdədir. İstəyirik ki, Qarabağda bizim bayrağımız dalğalansın. Bu gün Azərbaycan 90-ların əvvəlində olan dövlət deyil. Bu gün bizim müdrik liderimiz İlhaməliyev kimi ali başkomandanımız var. Xalq ona inanır. Mən özüm Qazaqstanam. Bu Ermənistanla sərhəd zonasıdır. 13-14 yaşım olanda bu müharibənin bütün faciələrini öz gözlərimlə gördüm. Amma biz nə onda qorxurduq, nə də indi. Azərbaycanlılar qəhrəman xalqdır. Ermənlər anlamırdılar ki, tez yada gec Qarabağda törətdiklərinə görə cavab verəcəklər. Biz bütün komponentlərdə onlardan güclüyük və bu gün biz bunu sübut edirik. Biz öz torpaqlarımızı azad edəcik deyə Firdovsi Umudov əminliklə həmin vaxt demişdi və 44 günlük mübaribədən sonra Ermənistan kapitulyasiyə qol çəkdi. Türkiyənin Azərbaycanı askər göndərməsinə dair sənəd Türkiyə parlamentində Türkiyə əskərlərinin Azərbaycanə göndərilməsinə dair prezident memorandum Türkiyə Böyük Millət Məclisinə təqdim edilib təklifə əsasən Türkiyə hərbiçiləri 1 il müddətinə Dağlıq Qarabağdakı Rusiya-Türkiyə birgə monitorinq mərkəzinə fəaliyyət göstərəcəklər. Məlumata görə Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan imzası ilə parlamentə göndərilən memorandumda Azərbaycanla Ermənistan arasında əldə olunmuş razılığa işarə edilib. Razlaşma əsasən atəşkəsə nəzarət üçün işğaldan azad edilmiş Azərbaycan ərazilərində birgə mərkəz yaradılacaq. Azərbaycanın tələbi ilə Türkiyə və Rusiya mərkəzdə birgə iştirak etmək barədə razılığa gəliblər deyə sənəddə vurgulanıb. Cəbrayılda komendant rejimini pozanlar tutuldu. Cəbrayıl şəhər ərazisində olan komendant postunda saxla əmrinə tabe olmamış avtomobil digər posta polis əməkdaşlar tərəfindən saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, Noyabrın 14-də saat 13:00-radialarında Cəbrayıl şəhər ərazisində hərbi vəziyyətlə əlaqədar yaradılmış komendant postunda Xidmət aparan polis əməkdaşları posta yaxınlaşan Toyota markalı avtomobilə saxla işarəsi verib, lakin buna baxmayaraq sürücü hərəkətini davam etdirib. Həmin avtomobil digər postda polis əməkdaşları tərəfindən saxlanılıb. Sürücü Füzuli rayon sakini Bayramlı və beş sərdişini saxlanlaraq rayon polis şöbəsinə gətiriliblər. Onların barəsində İnzibati xətalar Məcəlləsinin 535.1-ci Polis işçisi və ya hərbi qulluqçu ictimai qaydanın mühafizə vəzifələrini icra edərkən onların qanuni tələblərini qəssən təbiə olmaməğa görə və 517 2.6-cı hərbi vəziyyətin elan olunduğu ərazidə ərazilərdə tətbiq edilmiş xüsusi giriş-çıxış rejiminin habelə yaşayış və ya olduğu yeri seçmək hüququna qoyulmuş məhdudiyyətin pozulmasına görə maddələrlə protokollar tərtib olunub. Trump seçkilər zamanı görünməmiş qanun pozuntularından danışdı. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump rəqibi Joe Bidenin seçkilərdə qələbəsi ilə bağlı medianın proqnozlarını tənqid edərək səsvermə zamanı konstitusiyanın pozulduğunu bildirib. Mütəmadi olaraq saxta xəbərlər verən media nə səbəbə Joe Bidenin prezident olacağını düşünür. Bizə isə ki 2020-ci il seçkilərində ali qanunumuzun nə qədər pis şəkildə pozulduğunu göstərməyimizə imkan vermir. Konstitusiyamız əvvəllər görünmədiyi qədər pozulub deyə Trump özünün Twitter hesabından yazıb. Onun sözlərinə görə bir çox müşahidəçi səs sayma yerlərindən qovulub, demokratlar isə milyonlarla bülteni dəyişdirib. Konstitusiyamızın qorunmasına məsul olanlar səs vermə zamanı saxta nəticələrin qüvvədə olmasına imkan verib bilməzlər. Dünya bunu müşahidə edir deyə Trump vurğulayıb. Qeyd edək ki, Trump bundan əvvəl prezident seçkilərinin konstitusiya zidd xüsusiyyətlərinin nümayiş olunacağı böyük məhkəmə prosesləri barədə xəbərdarlıq etmişdi.